Hər birinizi yeni videomda salamlayıram dostlar. Bu günləri sizlərə yeni bir sayt göstərəcəm. Bu sayt vasitəsilə istər yatırım edək, istərsə yatırımsız bir şəkildə pul qazanıb ödəməlidir. Ödənişin gəldiyində video sonunda sizlərə göstərəcəm. Proyektin linki şərhlər bölməsində olacaq. Oradan daxil ola bilərsiniz. Videoya keçmədən əvvəl kanalımıza abunə olub bildirimləri açmağı və videoya like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. İndi keçək dostlar videomuza. Görəv bölməsinin üzərinə bir dəfə klikləyirik və buradan tapşırığı tamamlamaq bölməsinin üzərinə klikləyirik. 1.56 dollarlıq ödənişimizi almış oluruq. Daha sonra geri çəkilmək bölməsinin üzərinə klikləyib BEP20 adres üzərindən çıxarış edəcəyik. Birinci xanaya çıxarış məbləği, ikinci xanaya çıxarış adresi, üçüncü xanaya isə çıxarış şifrəmizi əlavə edirik. Bütün məlumatları təyin etdikdən sonra onaylamaq bölməsinin üzərinə klikləyirəm və başarılı bir şəkildə geri çəkildi. Balansımızdan ortada çıxır. Ödəniş də 1-3 dəqiqə ərzində bizim balansımıza gəlmiş olacaq. Bu müddət ərzində sizlərə sayt barəsində ətraflı məlumatı nəzərinizə çatdıracağam. Şirkət profili bölməsinin üzərinə klikləyib sayt barəsində ətraflı məlumatı, uygulama bölməsinin üzərinə klikləyərək saytın proqramını yükləyə bilərsiniz və proqramdan daha rahat istifadə edə bilərsiniz. Aşağı bölmədə VIP paketlərini, onun aşağısında canlı çıxarışları görmüş olursunuz. Hər hansısa bir sualınız olsa müştəri xidmətləri vasitəsilə Telegram üzərindən birbaşa olaraq əlaqə saxlaya bilərsiniz. VIP bölməsinin üzərinə gəldikdə burada yatırım proyektləri barəsində məlumat əldə edirsiniz. Qeyd edim ki, yatırım etmək istəyən dostlarımız öz riskləri daxilində öz araşdırmalarını edərək yatırım edə bilərlər. Buna görə də yenidən şərh et bölməsinin üzərinə klikləyib BEP20 USDT adresini seçməyiniz kifayət edir. Bu bölməni seçdikdən sonra yatırımınız uğurla alınır dostlar. Yatırımsız qazanc əldə etmək istəyən dostlarımız takım bölməsinin üzərinə gəlib sizlərə verilən linki kopyalayıb hər hansısa bir şəxsə göndərirsə, həmin şəxsin isə qeydiyyatdan keçib yatırım etdiyi təqdirdə müəyyən faizlərlə qazanc əldə edirsiniz və həmin qazancı da yatırımsız bir şəkildə çıxarış edə bilərsiniz. İndi ödənişin gəldiyində sizə göstərim. Gördüyünüz kimi dostlar, bizim ödənişimiz gəlib, sayt həqiqətən də ödəmə edir. Kanalımıza abunə olub bildirimləri açmağı və videoya like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. Sağ olun, salamat qalın.